Topu. Kişinin oğlu eşqə düşüb, hə. Bütünlü günü gedir, gəlir, başını yuyur. Gedir, gəlir, başını yuyur. Bana sən axırı minnət olub öləsən. Bax, sana deyirəm. Ondan sonra sənin mənim aramda nə işi var? Nə olub ay bala? Heç nə kişi, uşaq xəstələnib. Mən sənə dedim ki, başını yuyub çölə çıxma bala, sən fors göstərirsən. İndi öl öldüyün yerdə. Ey bala. Ata, nə olubsa? Haran ağlayır belə? Ölürəm. Mələklərin məni çağırdığını görürəm. Qardaşlarıma salam söylə. Ata. Ay ata. Armud yeyirsən? Hə, hanı? Yox, yəni deyirəm olsa yeyərsənmi? Hə, çıx cəhənnəmə. Məni doluyubsan hə sən?